Ayşad Səfərəliyev 1990-cı il avqust ayının 22-si Yevlax şəhərində anadan olub. 2007-ci ildə İncəsənət Gimnaziyasının rəssamlıq fakültəsini əla qiymətlərlə bitirib. Bundan sonra 2008-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rejissorluq fakültəsinə daxil olub. Ayşad 2011-ci ildə keçirilən Azərbaycan Ailəsi Filmlər Festivalının qalibidir. 2012-ci ildə Ümumrusiya Dövlət Kinematografiya Universitetinin kinorejissorluq fakültəsinə daxil olaraq Pruşkinin emalatxanasında təhsil alıb. İlk filmimiz və deyərdim ilk filmlərimiz öz büdcəmizə çəkilib, yəni tələbə idik. Yəni. Və ssenarində elə düşünürdük ki, bizim büdcəmizə uyğun gəlsin. Və ona görə də minimalist filmlər gedir bu filmlər və ona görə də çalışmışıq daha çox aktor az olsun, məkan az olsun və mənaya güc vermişik, fəlsəfi mövzulara toxunmaq istəmişik ki, həm də filmimiz festivallarda uğur qazansın. Elə misal üçün ilk filmimiz, Körkörana filmi bu səmtdədir, fəlsəfi dram. Dialogsuz filmdir. Çox məna var. Yəni, hər tamaşaçı öz mənasını başa düşə bilər. Bu mənalardan birini də biz onu tamaşaçıya çatdırmaq istəmişik ki, bu dünyada elə bir lazımsız, faydasız insan yoxdur. Düşünürəm, uğurlu da alındı və bundan sonra da növbəti filmlərimizə stimul oldu. Körkörana filmindən sonra biz Bircə Saat filmini çəkdik. Bu film yenə az büdcəyə, öz hesabımıza tələbə filmi kimi çəkdik və Azərbaycan Ailəsi 2011 Film Festivalında ən yaxşı tələbə filmi nominasiyasının qalibi oldu. Və bundan sonra Neft Şəhərin Sakinini çəkdik. O da sənətli filmdir. O, neftlə çəkən rəssam haqqında bəhs edir. Düşünürəm, bu mövzu özü dünya üçün də maraqlı oldu ki, rəssam neftlə çəkir və əllərlə. Neft şəhərinin sakini qısa metrajlı sənədli filmi bir neçə beynəlxalq film festivalında ölkəmizi təmsil edib. Art Kino Ümumrusiya Müəllif Filmləri Festivalında ilk beşliyə düşərək mükafata layiq görülüb. Film SNG-nin 40 şəhərində nümayiş etdirilib. İlk çətinliklər o olur ki, sənin özünün ilk işlərin olmur deyə müraciət etdiyin şirkətlər, prodakşınlar sənə inanmır. Və ona görə də sən özünü doğrultmalısan, gərək həvəsdən düşməyəsən. İlk çətinliklər bu olur ki, özünü inandırmaq çətin olur. Gərək özün ssenarilər fikirləşəsən, öz büdcənə nəsə çəkəsən, məhsulun olsun ki, o məhsulu təqdim edə biləsən. Biz də həvəsdən düşmədik, yəni çox yerə müraciət elədik, axırda özümüzü yəni, doğrultduq. 2014-cü ildə diplom işi olan İnikas filmini Azərbaycan Film Kinostudiyasında istehsal edir. Əla qiymətlərlə Ümumrusiya Dövlət Kinematografiya Universitetini bitirir. Mən Ümumrusiya Dövlət Kinematografiya Universitetində təhsil almışam və o təhsil bizə çox şey öyrədib. Birinci növbədə digər bir ölkədə, digər bir mədəniyyətə malik bir millətin içində və universitet özü də çox millətli bir tələbə kollektivindən ibarətdir və bu mədəniyyətlərin fərqinin içində təhsil almaq bu özü insana daha çox şey öyrədir. Və əlbəttə ki, nəzəriyyə baxımından, praktiki baxımından bizə dərs keçən ustadlar da, məsəl üçün, məşhur insanlar danışdılar ki, dünyanın ən möhtəşəm mükafatlarına layiq görülmüş karifey ustadlardır. Onlardan təhsil almışıq və bu bizə çox şey öyrədib. Əlbəttə ki, onu da çalışmışam öz filmimdə istifadə edəyəm öyrəndiklərimi. Elə diplom işim İnikas filmi Azərbaycan Film Kinostudiyasında istehsal olunub Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə. Mistik dram janrında bir filmdir, Qarabağ mövzusunda. Və bu filmdə bütün öyrəndiklərimi və istədiklərimi çalışmışam göstərim. Və əlbəttə öyrəndiklərim mənə çox kömək elədi ki, mən gördüyümü ekrana köçürdə bilim. Bu
Bizim qonşumuz Fatma xalanın evi deyil. Əzilib burada. Elə bil ki, şəhərə bomba düşüb. İnkas filmi mistik dram janrındadır. Lakin çalışmışıq Qarabağ mövzusuna biraz fərqli yanaşaq. Və bizim filmdə baş verən hadisələr Qarabağ hadisələrindən öncəki dövrdə, yəni Sovet dövründə baş verir. Bu səmtdən biz Qarabağ mövzusunu göstərmişik. Həyatda hansısa bir addımı atanda gərək düşünək. Çünki hər bir atdığımız addım, məcazi mənada elədiyimiz əməl, o nə vaxtsa bizim gələcəyimizdə öz əksini tapacaq. Filmin adı da elə İnikas ona görə qoyulub ki, yəni orada da onu göstərir ki, bizim etdiyimiz əməllər gələcəkdə öz əksini göstərdi. Və insan elədiyi əməlləri öncədən düşünməlidir ki, gələcəkdə pis fəsad verməsin. Son filmlərdən olan İnikas filmi Bangladeşin paytaxtı Dhaka şəhərində Beynəlxalq Azad Filmlər Festivalında ilk 10 seçilən film arasından düşərək ölkəmizi təmsil edib. Ardından Qırğızıstanın paytaxtı Bişkek şəhərindən keçirilən Qırğızıstan Qısa Metrajlı Filmlər Ölkəsi adlı beynəlxalq festivalda jürinin xüsusi mükafatına layiq görülür. Festivallarda iştirak özü bizə böyük bir stimul verir. Biz daha da həvəslənirik və həmçinin Azərbaycan kinosu üçün də çox böyük bir fayda verir. Bizim kinomuz artıq digər ölkələrdə nümayiş olunmağı bu bizim kinonun inkişafını göstərir. Hal-hazırda filmimi müxtəlif festivallara davam edirəm göndərməyi və paralel olaraq bir qısa metrajlı film üzərində işləyirik, onu ərsəyə gətirmək istəyirik. Amma böyük layihələrimizdən bir neçə tam metrajlı film ssenarilərimiz var ki, onları çalışırıq gələcək bir zamanda, yaxın bir zamanda onları da reallaşdıraq.